Salamlar, vaxtınız xeyir olsun değerli izləyicilər. Bugün sizlərə təlimizimiz mənzilimiz Xırdalan şəhərində, tam mərkəzdə, Təzə Bazarın düz yanında yerləşən Heydər Parkına yaxın, bütün yaşayış obyektlərinin əhatəsində olan değerli izləyicilər, marşrut dəniz alanının yaxınlığında yerləşən kompleksdə yerləşir mənzilimiz değerli izləyicilər. Gördüğünüz kimi mənzilimizin hal-hazırda 80 dəhlizdən başlamışdır. Çok güzel təmirində bahalı ve keyfiyyətli tikinti materiallarından zövdü divar kağızlarından istifadə edilmiştir değerli izləyicilər. Döşəməsi gördüğünüz kimi parkettir. Bura mənzilimizin dəhlizi olur. Ümumi sahəsi 88 kvadratdan ibarətdir. Mənzilimiz yerləşir 5-ci mərtəbədə. Qapıdan girən kimi değerli izləyicilərimiz solda belə gördüğünüz kimi, sağda daha doğrusu belə güzel bir uşaq otağısıdır. Gördüğünüz kimi belə bir uşaq otağısıdır. Ümumi sahəsi 88 kvadrattır. İsti sistemi kombi xətti çəkilib değerli izləyicilər. Radno 3 otaqlı bir mənzildir. Çok güzel bir mənzildir değerli izləyicilər. Bura mənzilimizin mətbəxi oldu. Gördüğünüz kimi belə bir mətbəxi var. Lampa yanmadığı üçün qaranlıq düşə bilər. Mətbəxin mebel yerinin döşəməsi metlardır. Divarında kafelerden istifadə edilmiştir. Tam yaşayışlı binadır. Gördüğünüz kimi qaz sayğacı quraşdırılıb. Eyvanıdır. Değerli izləyicilər, Xırdalan şəhərinin ən mərkəzindədir. Değerli izləyicilərimiz, mənzilimizin yerləşdiyi yer. Bütün yaşayış obyektlərinin əhatəsidir. Bura mənzilimizin değerli izləyicilər gördüğünüz kimi qonaq otağısıdır. Belə bir qonaq otağısı var. Kondisionerin üstündə yer qoyulub değerli izləyicilər gördüğünüz kimi. Bura isə mənzilimizin değerli izləyicilər 3-cü bir otağıdır. Yataq otağısıdır. Gördüğünüz gibi çok zövqlə təmin edilmiş bir mənzildir. Şəxsi yaşayış üçün təmin edilmiş bir mənzildir. Pəncərələr işıqlıdır, genişdir. Burası mənzilimizin değerli izləyicilər sanuzel qovşağısıdır. Belə bir sanuzel qovşağısı var. Sayğaclar görürsünüz kimi mənzilimizdə quraşdırılıdır. Havalandırma sistemi de var sanuzel qovşağısında. Değerli izləyicilərimiz, sistemi kombi xətti çəkilib bir daha nəzərə çatdırım ki, ümumi sahəsi 88 kvadrattır. Start qiyməti 108 min manatdan satışa çıxarılmışdır değerli izləyicilər. Real alacaq mənzilə baxışdan sonra endirim olacaq. Kanala abunə olub beğen şərsini like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə bir daha təşəkkür edirəm. Kanala daim olaraq izləyin ki, satışa çıxan mənzili və həyət evlərindən, obyektlərdən xəbərdar olasınız. Sizin də satışda hər hansı bir daşınmaz əmlakınız varsa, bizimlə əlaqə saxlayıb satışına vasitəçi ola bilərik. Bugünkü mənzil təqdimatından bu qədər. Sağ olun değerli izləyicilər.